1993 yılında mənim Xocalı faciəsi ilə bağlı ermənilərin Xocalıya soyqırım törətdiyi halda biz Xocalıda müdafiəsi zamanı cəmaatı xilas eləmək üçün artıq biz rusların gələn texnikasının qarşısında Xocalı əhalisi tab gətirə bilmədi. Onun nəticəsində qadınlar, uşaqları məcbur Xocalıdan qırağa çıxartmaq üçün Ağdam tərəf istiqamətə yönəldik. Biz o gündən bu günə Xocalısız yaşayırıq. Biz üzrə gəlib burada Azərbaycanın müxtəlif yerlərində, bölgələrində məskunlaşmışıq. Bugünkü bu Qarabağ döyüşlərinin, bugünkü bu bizim əsgərlərin irəlilədiyi hallarda bir neçə kəndi azad edilməsində bizim böyük ümidimiz var. Biz yaxın günlərdə öz torpaqlarımıza gedib oturacaq. Bizim... Azərbaycan ordusu hal-hazırda irəliyib, belə deyək də, yəni ki, biz ordunun gücünə güvənirik, inanırıq. Həqiqətən də içimizdə bir his var ki, Dağlıq Qarabağ ümumiyyətlə bütövlükdə alınacaq. Yəni bu son dönüşdür. Mən belə düşünürəm. Siz necə düşünürsünüz? Biz də bu Azərbaycan ordusunun bir neçə kəndlərin alınmasını biz eşidirik, baxırıq, görürük. Biz də inanırıq ki, bizim ordumuz çox güclüdür. Layiqincə ermənilərə cavab atəşi verir. Biz inanırıq ki, yəni bizim bu ordumuz çox güclü ordumuz var. Bizim torpaqlarımızı bu yaxın günlərdə irəlilədiyi kimi də işğaldan azad edəcək. Biz hamımız öz yerimizə, yurdumuza qayıdacağıq. Bütün Azərbaycan xalqı. Biz ona əminik. Böyük güclü ordumuza inanırıq. Əminik. Ali Başkan mandamıza inanırıq. Biz istənilən vaxt lazım gəlsə, bizim özümüzə döyüşə getməyə hazırıq. Torpaqlarımızı işğalına azad etmək üçün. Biz bir qrup əməkdaşların hamısına təşəkkür edirik. Bugünkü vəziyyətlə əlaqədar cəhbədə olan son vəziyyətləri, son xəbərləri hamısını çatdırırlar. Bizi də bugün bura dəvət eləmişsiniz, sizin hamıza yenə öz təşəkkürümüzü bildiririk. Mən əminəm ki, yaxın günlərdə qələbə bizimlədir, torpaqlarımız alınacaq. Bugünkü sizin əməkdaşınız, bir nöqtə az əməkdaşı son xəbərlə birgə biz Xocalıda, Laçında, Şuşada müsahibə verəcəyik sizə. Təşəkkür edirəm, çox sağ olun, gəldiyinizə görə. Sağ olun, çox sağ olun, bizə təşəkkür edirəm.